Salam, kanalıma hoş gelmişsiniz. Bugün günlük vlogumu başladıram. Səhər səhər uşaqlar yatıb deyə ilk əvvəl güllərimə qulluq eləmək istəyirəm. Yarpaqlarında solanlar var. Diblərini təmizləmək, sulamaq. Yarpaqlarını təmizləyəcəm güllərimin. Sonra da uşaqlar durandan sonra başlayacağım səhər yeməyinə. Baxın belə. Bugünkü günümüz də belə başlayır. Gəlin başlayaq. İndi keçirik səhər yeməyinə. Qızlar üçün baxın belə tavanda ayı şəklində olan. Onlar üçün indi burada yumurta hazırlayacağım. Yeməyi necə hazırlayacağım? Baxın burada iki dənə göz yeri var, bir dənə burun yeri var. Onu yeməyi necə hazırlayacağım? Evdə özümün düzəltdiyim kolbasadan var. Gözlərimdən de qoyacağım. Tavaya az yağ tökmüşüm, çox az. Bu kolbasadan gözlərimi qoyuram. Baxın belə. Bu gözləri bir balaca qızaracaq. Sonra burun hissəsini düzəldəcəm. Baxın gözü biraz pişdi. Çövürəm o bir üzünə. Hər iki yüzü pişsin deyə. Baxın belə. İndi qazın fotoğrafını alıb azaldıram. Bir ədəd yumurtanı. Baxın belə. Ağının sarısından indi ayıracağım. Sağını dağıtmalı. Baxın, ağını ayırıram. Səni belə. Sarı köp alıb. Ağını tamamı ayırıram. Sarını. Baxın, burun olan hissəyi yerləşdirirəm. Səni belə. Belə. Baxın, sarı ilə gözü belə pişir, burnu ilə gözü oldu. İndi ağa, baxın, ağ burada. Çox az duz əlavə edirəm. Yaxşı-yaxşı qarışdırıram. İndi əlavə edəcəm, baxın. Bura. Hər tərəfini qələdə şəkildir. Üç yox. Çox balaca xoqdur. Həddindən çox balaca xoqdur qoyuram. Pişəcək. Baxın, ayı görülmüşdür. Yumurtamız. Baxın, gözləri, burnu, bir də ayı. Ondan birini də pişirəcəm. Baxın, ayıcımda yumurtamın biri pişir, biri də pişir hal-hazırda. Fatoşum? Kızlar, bəyəndiniz yumurtalarınızı? Qəşəkdir ayıcıqları. Fatoş bəyəndi yumurtavı. Qəşəkdir. Aferin sizə. Nuş olsun, başlayın yeməyə. Bu dərsini danışsın, görək nə danışır. I have many stamps from many countries. I keep them in my stamp book. I enjoy collecting stamps every day. My grandfather lives in England. He sends this collecting. I like this collecting.
Hara gelmişsin? Mektəbə. Biz indi hara gedirik? Diş həkiminə. Xədicəni qoyduq məktəbə, indi gedirik hara? Getdik diş həkiminə. Deyirsən? Yoluna baxsan. Gedir su da alaq. Satıram. Satışım. Hamısına bax. Ne güzel oldu. Ay, ne güzel oldu, hadi ay. Çok güzel oldu. Harada güzgüdür ki, güzgüdür. Pəncərədir, gəl. Qoy getdi. Gedək dipçələri götürdü, gedək. Evə gəlib çatdıq. İndi axşamda çayın yanına limonlu kek hazırlayacağım. İndi onu hazırlamağa başlayıram. Sizinlə bölüşəcəm. Bugün sizinlə çox tatlı, çox ləzzətli limonlu kek hazırlayacağım. Baxın, necə yumuşar, necə dadlıdır. İndi başlayaq, kekimizi hazırlamağa. Tamam, bugün sizinlə şüşə qabda, baxın, belə şüşə qabda üstü limonla örtülmüş kek hazırlayacağım. Burada dünən 5 yumurtadır. 1 stəkən şəkər tozu ilə çalacağım, ağarama kimi. Baxın, belə çaldım qabardı yumurta ilə şəkər. Üzərinə bir paçıda vaniyyə. Bir paçıda qabaqları zəval edirəm. Bir stəkan orada ələklər keçirdirəm üzərinə. Yaxşı-yaxşı qarışdıracağım. Bir ədəd limonun qabığını da rəndənin çıxdı gözündən, süzgəsinin çıxdı gözündən, baxın, belə keçirdirəm. Al yerlərin yapanı, sizi yerlərin, bu yerlərə hazırlayıb, ona verəcəm, həllərin içərisində. Baxın belə, çox da yox, limonun bir limonun qabığını əlavə edirəm, xələr içərisində. Bununla da yaxşı-yaxşı qarışdırıram. İndi şüşə qabı götürmüşəm, içərisində azca duruyaq sürtmüşəm, hər yerinə gələcək şəkildə çəkirəm duruyağı. Baxın belə. İndi xəmir əlavə edirəm, xəmir əlavə edirəm içərisində. Sildiyim sobada 600 rejimdə, 180 dərəcədə qoyuram pişməyə.
Baxın belə düşdü. Qoyuram sos. Biskvit belə soyudu. Üzərinə az süd gəzdirəcəm. Hər tərəfinə ki, yaxşı yumşalsın. Bir də bir paket baxın krem şantini. Bir stakan südlə çalmışam. İndi əlavə edəcəm onun üzərinə. İndi əlavə edirəm çəkildiyim üzərinə. Krem şantini hər tərəfinə gələcək şəkildə yayıram. Sonra limonlu sosunu hazırlama başlayacağım. Krem şantinin əvəzində qaymaqlı kremdən istifadə edəmək olar. Qaymaqdan da yəni istifadə edəmək olar. Baxın, belə səliqə, yəni hər yerində gələcək şəkildə yayıram. Belə şəkildə qoydum, krem şantini üzərinə çəkdim, qoyuram soyuducuya sosu. İndi başlayırıq limonlu sosu. Su üçün 4 ədəd limon götürürəm, birinin qabığını tökmüşdüm biskvitinə. Bu üçünün də qabığını təmizləyəcəm üzəri üçün. Baxın, süzgəcəm ən balaca gözündən keçirdirəm bu qabıqları. Ağ yerlərini çıxmadım, ancaq sarı yerlər. Belə süzgəcdən keçirdim. Bunu üzəri üçün saxlayacaq. Ayırıram, qoyuram kənara. İndi başlayıram limonlara. Limonlara və ortadan iki yapacağım. Baxın belə hamısını. Baxın belə böldü. Mənim belə limon, apelsin, portakal, nə bilim, mandarin belə suyu sıxacağım var. Siz istəsə adi əlməni, belə adi toxun olmayan limon sıxacağı ilə də sıxa bilərsiniz. Mən indi başlayıram limonlarımın suyunu sıxmağa. Baxın, belə sıxdım. İndi stəkan ölçüsü ilə neçə stəkan olacaq, onu deyəcəm sizə. Bir stəkan yağ. Baxın, belə limon suyu var. Tam bir stəkan yağ. İndi bunu əlavə edəcəm qazanın içərisinə. Əlavə edirəm qazanın içərisinə, baxın. Əlavə edirəm qazanın içərisində hər ikisini. Üzərinə 3 yemək qaşığı şəkər tozu. Qarışdırıram. Qoyuram qazın üzərinə. 3 yemək qaşığı şəkər, 3 yemək qaşığı da nişasta əlavə edirəm. Yaxşı-yaxşı qarışdırıram. Qoyuram qazın üzərinə pişməyəm. Qaynadı, düşdü, altını söndürdüm. 1-2 dəqiqə soyusun, buxarı çıxsın sadəcə. Tökəcəyəm şantinin üzərinə. Baxın, belə buxarı biraz getdi, çox soyumuyor. Bunu da çıxartdım, soyuyub bu əməl başdı. Şantin üstündə soyuyub. İndi bunu əlavə edirəm, bunun üzərinə tamamı ilə hər yerinə gələcək şəkildə.
limonlu suyla marmalı edeyim. Şöyle diyeceğim, baharı tam çıksın. Sonra dayanacağım, sonra gideceğim. Baxın belə. Töktüm. İsti olduğuna görə biraz baxın, şantiləri belə qabardı, onları keçəcək. Qoyacağım, tam soyuyacağım. Belə hazırladım. Bir iki yerindən şanti çıxıb, onlar da heç də isti-isti töküldüyünə görə. Çünki soğuk töksəm, üstündəki donacaqdır. Baxın belə. Əgər bəyəndiyisəniz, kanalıma abunə olmağı, şərh yazmağı, bəyənməyi unutmayın.